düşmüşkən bu il kənd təsərrüfatı mövsümünün özəlliyi yazda yağan yağışla bağlıdır. Yağış bəzi bitkilərin inkişafına müsbət təsir edib və yaxşı məhsul əldə olunub. Amma bəzi sahələrdə əksinədir. Məhsuldarlıq xeyli aşağı düşüb. Aran bölgəsində qarpız yığılması başlayıb. Sahələrdə vəziyyət necədir? Çəkilən zəhmət hədər getməyib ki. Bazarlarda qarpız sardan bolluğu olacaq ya yox. Əməkdaşımız bu suallara saatdada cavab axtarır. yetişmiş qarpızı ondan bilmək olur ki, sapaldağı qarpızın göy olmalıdır. Quru olmalıdır. Əgər o quruyubsa, toxdan dərilmiş qarpızdır. Dəyilmişini də bilməkdən örtü. Qarpızın rəngi getdikcə açılır. Bu gördüyüm palasalar enlənir. Azərbasov saatının Əhmədbəyli kəndinin sakinidir. Bu il 2 hektar sahədə qarpız əkib. Yığmada ilk başlayanlardan biridir. Amma məhsul ürəincə deyil. Səbəbini isə öz dilindən eşidək. Gecikməmiz oldu soyuqla əlaqədar. Şaxtalar da oldu. Dağlarımızda çox möhkəm xəstəliklər keçirdi. Ona görə də onunla əlaqədar zəif oldu bostanımız. İldə hektara verirdi 40 ton, 35 ton. Bu il verdik 20 ton, 25 ton diametrində fərqli. Qarpız adətən 3 mərhələdə əkilir. Mart, aprel, may aylarında. Martda havalar soyuq olduğundan şitillər 2 qat apreldə isə 1 qat örtük altına köçürülür. Mayda isə qarpız açıq sahələrdə əkilir. Həm də şitildən yox, toxuman istifadə olunur. Əkil diardıcılığı ilə də yığım gedir. Hazır ki, yığım martda əkilən şitilin məhsuludur. Hava şəraiti ilə əlaqədar bu il məhsullarlıq az olsa da, deyilənə görə qarpızın dadı və keyfiyyəti çox yaxşıdır. İndi biz də onu yoxlamağa çalışacağıq. Elə deildiyi kimi də var imiş. Var da, onu da deyək ki, təsərrüfat sahibləri demək olar ki, yerli qarpız sortlarından istifadə etmirlər. Toxumlar adətən Türkiyədən gətirilir. Buna xeyli vəsait sərf olunsa da, fermerlər xarici sortlara üstünlük verirlər. Çünki bazarda onlara tələbat var. Qarpızın sortuna görə qiymətlər də dəyişir. Bugünkü gün bu sahədə olan sortumuz Caristandır. Caristanın əlitsə yaxşı olduğuna görə, bu xarici bazara yüksək səviyyədə təmin elədiyinə görə karistanın qiyməti başqa qarpız sortlarına bahadır. Satılan qarpızına xarici ölkələrin bazarında da böyük tələbat var. Bu sırada Rusiya bazarları əsas yer tutur. Məhsul sad toptan alınır ki, bu satıcıya da sərfəlidir. Oradakı 7-8 kilodan yuxarı olsa daha yaxşı olur. Moskva şəhərinə və Roma regionlara vurulanda hardasa 5 kilodan da götürülür. Mağazalar isə 4 kilodan 8 kiloya bucundur. Ötən il saatlıdan 1707 hektar sahədən 59873 ton qarpız yığılıb. Bu il əkin sahələri azalıb. 1551 hektarda qarpız yetişdirilib. Yağışın da təsirini nəzərə alanda məhsul ötən ilkindən az olacaq. Ona görə də bazarda qarpız bollaşar, qiymətlər də düşər deyib gözləməyin. İndidən qarpız alın və bəredin. Rə Əkbərov, Fərid Fəyəzoğlu, Səkinə Haciyeva, AS TV xəbər.